Vətəndaş Zaur İbadov Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi qarşısında təkadamlıq etiraz aksiyası keçirib. Deyir ki, o SOKAR'da mühafizəçi olaraq fəaliyyət göstərib, qar və buzlu hava şəraitinə görə yıxılıb, ayağından ciddi xəsarət alıb. Zaur İbadovun sözlərinə görə 50 dərəcəsi ona müddətli olaraq verilib və bu il bitir. Lakin o hələ də sağlamlığına qovuşmayıb. Təfərrüatlar video reportajda. 50 təyinatım. Mən sənədimin birində, baxın, burada sənədimin birində 50 təyinatım əmək zədəsi 24-12-2015-ci ildir. Mən bunların hamısını özüm aşkarıyıb tapmışam. Amma burada ilkin təyinatı 07-03-2017-dir. Niyə? Çünki müəssisənin bu tarixə olan qanunsuzluğunun üstü aşkaranır. Mən bu gündən fərqi yoxdur. Gecə, gündüz daimi mən burada aksiyamı keçirəm. Sizə müddətli əlilik verilir. Müddətli əlilik verilir və burada bu qanunsuzluğu yaradıblar. Bu səbəbdən mənə müddətli əlilik verilir. Amma halbuki mən əmək zədəsi olduğum halda mənim əlilliyim müddətsiz əlilik olmalıdır. Əgər hər hansısa bir qanunsuzluğun qarşısını alırsınızsa, alın da bu qanunsuzluğun da qarşısını alın. Elə ləğv etmək üçün yaranmamışsınız ki, bərpa etmək üçün də nəsə bir köməkliyiniz olsun. Yeni nazirliyi qınamıram, nə mənada qınamıram. Etmədiyinə görə qınıram. Amma bu mənim başıma gəlib 2015-ci ildə Səlim Müslümovun dövründə mən 6 ildir mən bu şikəst vəziyyətdə mən mübarizə aparıram. Amma nə qışqırmadan, nə bağırmadan, tərbiyəli, sənədləri müvafiq yerləri təqdim etməklə idarələri gəzirəm mən bu 6 ildir. 6 ildir mən, bəs məsələ odur ki, məni SOKAR-la yox, məni hər hansısa bir saxta sənədlər verib özəl bir kommersiya mühafizəsindən təqaüdə çıxardırlar. Hansı ki, özəl kommersiyası mən xəsarət aldığım obyektdə onun fəaliyyəti qanunsuzdur. Özəl mühafizə fəaliyyətinin 6.2-ci bəndi var. Özəl mühafizə. Siz tələbləriniz daha bir aydın şəkildə. Mənim tələblərim hal-hazırda mənim tələblərim, mənim təqaüdüm düzgün hesablansın. Mənim əlilliyimin tarixi 07-03 ilkin təyinatım 07-03-2017 yox. 24-12-2015-ci il olsun. Və həmin tarixə olanda 2015-ci ilə artıq bu müfəttişliyi araşdıracaq ki, hə, bu idarənin yox, bu idarənin işçisi olur. Fikir verin, mənim adımı SOKAR-dan ümumiyyətlə siliblər. Mən halbuki elə bil ki, mən heç vaxt mən bu SOKAR-da işləməmişəm. Bu SOKAR-dan olan kopyasıdır. SOKAR-da aldığım sertifikatımdır. Yəni, təlim tədris mərkəzində SOKAR-da olan sertifikatımdır. Bu mənim əmək kitabçamdır. Əmək kitabçamda SOKAR-ın Təhlükəsizlik İdarəsində işə daxil olmağım, SOKAR-ın Təhlükəsizlik İdarəsi işə daxil olmağım, baxın əmək kitabçama. Bu saxtakarlığı həyata keçirdimək üçün dərəcəmə baxın burada, qaralama ediblər. Əmək kitabçamın dərəcəsində qaralama ediblər burada, pozublar, qaralama ediblər. Niyə? Çünki mən SOKAR-la yox, bu özəl bu kommersiya ilə məntəqə ayda düşün. Yəni bunların bütün bu saxtakarlıqlarını aşkarlamışam, özüm gəzmişəm, sübut etmişəm, aşkarlamışam. Bu səbəbdən mənim qəti qanun birinci növbədə bütün müvafiq qurumlara müraciət edirəm. Cənab prezidentinə xahiş edirəm. Bu dövlət idarəsinin daxilində bu qədər saxtakarlar varsa, xahiş edirəm prezident aparatından bir komissiya təşkil olunsun. Dövlət Təhlükəsizlik Xidmətindən xahiş edirəm. Dəfələrlə məktubla müraciət eləmişəm. Dövlət Təhlükəsizlik Xidmətindən nümayəndələr göndərilsin, bu məsələ dərindən araşdırılsın. Baş prokurorluğu da oradan da xahiş edirəm, onlar da araşdırılması üçün bura gəlməlidir. Yəni, məsələ burada mənim tək SOKAR-dan çıxmağım yox, mənim bu vaxta qədər hüquqlarımın pozulmasını cavabım versinlər. Bütün saxtakarlığı özləri edirlər, amma bizə çatanda sən bunu, nə oldu, qanunların, bu dövlətdə olan qanunların sərti də bizim kimi vətəndaşın yumşağı məmurlar olsun. Mən buna razı qala bilmərəm, mən buna etiraz edirəm. Ona qorə xahiş edirəm, bütün qurumlardan. Mənə məhkəmə dövrümdə SOKAR-dan gələn mənə müfəttiş hüquqşünas, SOKAR-dan gələn hüquqşünas mənə bildirir ki, sən dövlətlə dövlətçilik eləyəsən, sən bu oyun dövlətin öz oyunudur. Sənin başın bədənimə ağırlıq edir. O nə sözdür, sən mənə nə ilə hədələyirsən? Mən inanmıram bu dövlət bilərəkdən bu cürlə qanunsuzluqla məşğul olsun. Mən belə başa düşürəm ki, dövlət qurumunda işləyən bu insanlar dövlətin adından istifadə edib bizi kimi vətəndaşları əzirlər. Ona görə bütün dövlət idarələrindən kömək istəyirəm. Əlilliyimin müddəti, yəni 5 ili tamamdır, bu dekabrda bitir, bu vaxtda, bu ayda bitir. Bu vaxta qədər bütün qurumlara müraciət eləmişəm, heç birində
yəni nail olmamışam. İndi sistemdən çıxarışların çıxartmışam hamısın. Sən demə burada iki də sistemdir. Sistemin birində ümumi xəstəliyəm, sistemin birində əmək zədəsiyəm. Yaxşı, bəs qanunsuzluğu aradan qaldırırsansa, al da bu qanunsuzluğun qarşısını. Yəni gələn ildən artıq müavinət ala bilməyəcəksən deyə görə. Çünki müddətlidir. Ona görə indi müavinət ala bilməzəm deyim, həkim gedib növbəti həkimdən keçəcəm. Mənim ayağım şikəstliyi yerindədir. Növbəti həkimdən keçəcəm. Amma bunların məqsədi həmin dövrdə siz mənim əlilliyimi kəsməkdir. Siz hansı şəraitdə almısınız? Mən əmək zədəsini mühafizə xidmətində xidməti yoxlayazma hava şəraiti qarlı buzlu idi. Yəni texnikanın qarı təmizlədiyi yerdə ayağım sürüşdü, topuğum sağ tərəfə qırıldı. Və iki nəfər mühafizəçi iş yoldaşım götürdü əllərin üstündə məni maşına aparmağa. Bir də bunların ayağı sürüşdü, əllərin üstündən ayağım təkrar sol tərəfə qırıldı. Və bunun günahkarı oldum mən. Bax, məsələ burasıdır. Yeri mən buz eləməmişəm. At qurban olduğumun üstündə. Mənim üstümə niyə atırsan, öz üstünə götürmürsən, götürmürsən. Bunun günahkarı mənəmsə biz. Demək, yer o vəziyyətdə idi ki, mən ikinci dəfə orada xəsarət aldım. Yəni, xəstəxanada ağrılı vəziyyətimdə iş yoldaşlarımın vasitəsi ilə, mən orada müfəttiş görmədim. İş yoldaşlarımın vasitəsi ilə gətirdilər mənə izahatlara, hər hansısa bir sənədlərə qol çəkdirdilər. Həqiqətən də belə bir cinayətkar dəstəni ifşa etmək maraqlıdırsa, xahiş edirəm, bütün qurumları bura dəvət edirəm. Baş prokurorluğu, Dövlət Təhlükəsizlik Xidmətin, Cənab Prezidentdən bura komissiya ayrılmasın, bu məsələ dərindən araşdırılsın, günahkarlar kimdir, cəzasını çəksin. Araşdırılmalıdır. Məhkəmədən çıxartdığı xüsusi qərardır. 5 ildən sonra gedmişəm Nərimanov rayon məhkəməsinə, Kəmali xanım Əmirxanova. Gedmişəm Nərimanov rayon məhkəməsinə. Baxmışam sənədlərin içində xüsusi qərardar ordadır. Xüsusi qərardar, baxmışam bu niyə 1 ay müddətinə burada qeyd olunub. 1 ay müddətinə xüsusi qərardar məhkəmə prosesində prokurorluğa təqdim olunmalı idi və onun cavabı gəlməlidir. Ondan sonra məhkəmə hakim qərar verməli idi. Hakim 5 il müddətinə bu xüsusi qərardarı gizlədib. Səbəbini soruşuram ki, bəs bunu niyə gizlədimsən? Deyir, sən istəyirsən kimsə həbs olunsun. Yaxşı, mən istəmirəm kimsə həbs olunsun. Mən istəmirəm kiməsə nəsə olsun, kiməsə bir pisliyi olsun. Axı, bunun cəzasını mən çəkirəm. 5 ildir xüsusi qərarları hakim gizlədim. Səbəb nədir? Səbəb 5 ildən sonra cinayət işi, mülki işi üzrə verilən, yəni cinayət işi açılmaq etmə avtomatik olaraq bağlanır. Baş prokurorluğa, yəni müəyyən tələbimdən sonra, təzyiqindən sonra baş prokurorluğa sənədləri göndərib. Hələ də oradan bir nəticə yoxdur araşdırma ilə bağlı. İddiam məhkəmədə mən həqiqətən Soqaram Təhlükəsizlik İdarəsinin işçisi olmağın tələb etmişəm. Bunlar isə məhkəməyə hakimin özü dəvət edib bu özəl qurumu. Mənim bu özəl quruma heç bir aidiyyətim yoxdur. Baxın, məhkəmənin qərarında nə yazılıb? Məhkəmənin qərarında yazılıb ki, həmin özəl mühafizə, həmin ki, mən xəsarət aldığım obyektdə 2016-cı ildə fəaliyyətinə icazə verilib. 2016-cı ildə. Amma mənim xəsarətim 2015-ci ilin fevral ayıdı. 2016-cı ilin mart ayından 2015-ci ilin fevral ayına heç bir aidiyyəti yoxdur. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.